Laçın-Xan kəndi yolunun girişi dövlət sərhəddində quraşdırılmış, dövlət sərhəddindən buraxılış məntəqəsi tam işlək vəziyyətə gətirilmişdir. Ölkəyə daxil olan sərnişinlərin sərhəd nəzarət kabinası kameralar yerləşdirilmiş. Ölkədən çıxan sərnişinlər üçün sərhəd nəzarət kabinası hazır vəziyyətdədir. Selo işi da. Bu milliyetçi Ermeni Azerbaycan devleti sərhəd buraxılış məntəqəsindən Xankəndi görüş istiqamətində hərəkət etdi. Görüş Xankəndi istiqamətində gedir. Bir vətəndaş minik avtomobilinin dövlət sərhədinin keçid məntəqəsində rəsmiləşdirilir. Pasportu hal-hazırda ona seçdirilir. Növbəti maşın gəldi. O da həmçinin rəsmiləşdirilir.